anekdot var. Sertifikat iş olduqdan sonra isə yenidən klient kompüterdə, istifadəçi kompüterdə eyni yerə daxil oluruq. Bu burada isə View Status of Pending Certificate Request orada daxil oluruq. Burada bizim administratorun təsdiqlədiyi sertifikat buradadır. Qəbul edilmə install sertifikat yes edirik. Artıq görürsünüz ki, yüklənmişdir bizim kompüter, yəni kompüter deyil, yəni user istifadəçi üçün yüklənmişdir. Mesela EFS məsəl üçün. Yan folder məsəl üçün, test. İçində fayl yaratılmış. EFS elməyə bilirlər, mən burada. Fayl yaratmasa nəsə anlayacaq. Mesela bunların test quraq. Avtomatik olur. Bura məsəl üçün bunu mən öz adıma, yəni Fərhad Kərimov öz adına açıb düzdür. Məsələn, indi başqa bir istifadəçini daxil bura, məsələn, Orxan Məmmədovla. Orxanla daxil ol, görəcəyim. Access denied. Yəni, biz icazəmiz yoxdur. Bizim də Orxanın adına sertifikat istəyir. Daxil oluruq. Advanced Certificate siyah seçili. Burada Basic EFS. Yəni bizdə EFS olduğu üçün EFS üçün sertifikat istəyirik biz. Submit edirik. Serverlərdən baxaq görək. Orxan adına sertifikat. Orxan Məmmədov. Görürsünüz kimi Orxan adına. Əgər biz orada yəni user adını aktiv edilməsə iOS-də, bizdən orada yəni istifadəçi adını göndərməyəcəkdir. Yəni o Libo user sonracaqdır. IISRU belə. Orada göstərdim. Hamısı artıq onda heç bir user üçün aktiv eləmək ehtiyac yoxdur. Onda elə bir ki, user üçün aktiv eləməyə ehtiyac var. Sadəcə yəni ki, istifadəçinin adına deyil, məsələn, konkret sözü adına deyil. Şey yəni. Orxan Məmmədovun daxil baxınca. Basic EFS sertifikat. Orxanın adını aldı. İndi isə biz digər yüzeyimizdən daxil olaraq Basic EFS eyni zamanda digər üzerimiz üçün də istəyirik. Burada mesela bir user var, bir de Basic EFS var. Özünüz düzəldə bilərsiniz, burada sertifikat serini düzəldə bilərsiniz. Digər serini, mesela hazır templəri duplicate edib düzəldə bilərsiniz. Eyni zamanda bu sertifikatı qrup pozisiyonda payda bilərsiniz. Yəni seçim çoxdur. Estağfurullah.
Görürsünüz, Orxan Məmmədovun adını istədiyimiz Orxan Məmmədovun adına sertifikat çıxdı. Şifrələrini sizə Orxanın da adına okey deyirik. Okey. Okey. Orxan Məmmədov adlı istifadəçimizdir bu. Test eləmək üçün giralım. Gördüyünüz kimi asanlıqla daxil oldu. Nəyə